Döyüş yoluna biz hərbi səfərbərliklə çağırılmışıq. Ehtiyatda olan zabitəm, leytenant rütbəsi ilə. Döyüş öncəsi təlimlərdə olduq. Təlimlərdən sonra düşmənin bizə etdiyi təxribatların qarşısını almaq üçün Azərbaycan ordusu 27 sentyabrda bildiyimiz kimi döyüş əməliyyatlarına başladı əks hücum olaraq. Və biz o müddətdən döyüş mövqelərində olduq. Ağdərə, Tərtər istiqamətində, Talış istiqamətində, Suboğuşan bildiyimiz yerlərin döyüş mövqelərində olduq və biz rabitəçi olaraq və hərbi hissəmizdə rabitə taboru olaraq işini qurdu, öz işini təşkil elədi. Rabitənin təşkil olunması, rabitənin verilməsi, bütün bəzi yeni müasir avadanlıqların sayəsində hər şey normal şəkildə həyata keçirildi. Və biz də bu döyüş yolunda iştirak elədik. Tağım komandiri olaraq öz mövqələrimizdə öz işlərimizi icra elədik. Bizim çox sayda hərbi maşınlarımız var, rabitə maşınlarımız var, müasir avadanlıqlarla təchiz olunmuş və onlar bütün rabitə sistemini təşkil etmək gücündədirlər. Bütün optik ötürmədən normal telefon və hərbi hissələr arası, bölmələr arası, rayonlar arası bütün rabitə əlaqələrini təmin eləmək gücündədir. Bu müharibənin belə deyək, ən böyük stimul verən qüvvəsi biri ondan ibarət idi ki, ordumuzun sərkərdəsi, ordumuzun başçısı, Ali Baş Komandanımız Cənab İlham Əliyevin o ürəkli çıxışları, o ürəkli qələbə əzmli çıxışları hamıda ruh yüksəkliyi yaradırdı. Yəni, hər bir müharibədə, istənilən müharibəni, tarixi müharibələri götürsək, əgər sərkərdə özü buna inamlı deyilsə, o müharibəni qələbə ilə başa vurmaq olmaz. Ona görə bizdə də o ruh yüksəkliyini yaradan, o inamı yaradan Cənab Prezidentin yadda qalan çıxışlarıdır. Az qala hamı o çıxışları əzbər şəkildə bilir. Ona görə də bizim, deyək ki, tabiliyimizdə olan və biz kimə tabiyyik, hər bir kəs daha çox ürəkli idi, daha çox inamlı idi, ümütlü idi və hər kəs geriyə yox, irəliyə doğru getmək gününü gözləyirdi. Və özüm də daxil olmaqla bir arzumuz var idi. Şəxsən mən özüm Şuşada olmuşam. Şuşanı tanıyıram, Qarabağ az çox tanıyıram və bizə arzumuz var ki, Şuşanı görək. Qarabağımız işğaldan azad olsun, o günü görək. Mən Şuşanın alınmasını İstanbulun fəth edilməsi ilə müqayisə edirəm və eyni dərəcədə görürəm. Necə ki, Fatih Sultan Mehmet İstanbulu fəth edəndə hansı yönlərdən istifadə edib bildiyimiz kimi düşmənə arxadan həmlə yendirmişdi. O cümlədən Şuşanın da azad olunması keçilməz yollardan, meşələrdən, sıldırımlı qayalardan, nə dronlardan, nə artilleriyadan, nə tankdan, nə topdan istifadə etmədən ön-önə döyüşərək Şuşa işğaldan azad olundu. Bizim əsl qələbə xəbərimiz Şuşa alınanda oldu. Həmən günüm yəqin ki, mənim həyatımda ən yadımda qalan gün oldu. 50 yaşımı, bu yadda qalan bir yaşı, belə deyək, rahat evdə yox, rahat restoranda yox, ancaq hərbi yoldaşlar, hərbi dostlar arasında, hərbi kontingent arasındakı qeyd etdik. Yəni, onlar da bildi ki, mənim 50 yaşım da başqa ad günün qeyd etməzdik. Amma 50 yaş olduğunda orada bir kiçik də olsa onu hamı təbrikin çatdırdı hər kəs. Mən onu qeyd etmək istəyirəm ki, müharibə, qələbə, şəhidsiz mümkün deyil, şəhid verməliyik, itki verməliyik. Hər birimiz də bunu qəbul edib bu yola çıxmışdıq. Onların hamısının ruhu qarşısında baş əyirik. Allah hamısına rəhmət eləsin, ailələrinə səbir diləyirik. Mən sonda onu da bildirmək istəyirəm ki, biz bu müharibədə olduğumuz vaxtda arxa, deyək ki, cəbhə sayılır, ümumi müharibə idi və bizim ASKO tərəfindən bizə olan qayğıdan çox rahat olduq, ailəmizin təminatı, məvacibimizin artılaması ilə ödənilməsi və heç bir narahatçılığımız olmadı. O cümlədən ASKO rəhbərliyinə, heyətinə, hər birinə təşəkkürümü bildirirəm. Sağ olsunlar ki, bizə bu gündə, o gündə eyni qayğı ilə yanaşıblar.